Salam olsun Azərbaycanın yaxşı insanlarına, mərd insanlarına. Mən belə videolar paylaşmıram. Sadəcə meyxana sənəti elə bir təzyiq altına salırlar. Bilərəkdən ya bilməyərəkdən mən bilmirəm. Ona görə də həmin bəzilərinə də sözüm ki, hər bir sənətin pisi də var, yaxşısı da var. Ola bilər indi bir-iki nəfər indi nalayiq hərəkət edib, onlardan götürüb, povud götürüb, yaxşılığa da pisin quyruğuna bağlayıb, quyuya eskisini atmaq ixtiyarı yoxdur. Ümumi heç kəs heç kəs təhqir eləyə bilməz. Əgər eləyərsə, qələt eləyər böyükləri ilə. Sadəcə etikadan kənara çıxmıram. Bu meyxana sənəti Azərbaycan xalqına məxsusdur. Azərbaycan millətinə, Azərbaycana məxsus olan bir şeydir. Başqa ölkələrdə yoxdur. Bunun qədrini bilmək bizə düşər. Neçə illər ki, neçə əsrlər ki, qorunub saxlanıb bura kimi gəlib. Ona görə gəlməyib ki, çatan bir anda şatsın, geçsin. Bu sənət o sənətlərdən deyil. Yəni, səhv salmayın, öz işinizlə məşğul olun. Bunu hörmətdən salmaq istədiyisən, özünüz hörmətdən düşəcəksiniz. Ümumi də heç bir meyxanadiyanın ünvanına təhqir eləmək olmaz. Elə adamlar əgər varsa, elə öz ailələrini təhqir eləmiş sayılırlar. Başqa heç kəsi təhqir eləmək hüquqları yoxdur onların. Heç kəs, heç kəsi təhqir eləyə bilməz ümumi. Pisi varsa, de filan kəs adı ilə, familiyası ilə, dinlə. Ancaq ki, şəxsən ümumi yaxşını pisə qatıb heç kəs təhqir eləyə bilməz. O adamlar dedim necə ki, deyirəm, qələt ediblər, problemləri onlar, geçsinlər öz işləri ilə məşğul olsunlar. Hər kəsən öz işi ilə məşğul olsun. Bu sənətə, meyxanaya, yəni meyxana deyənlərin yaxşılarına toxunmaqla bir xeyir tapmazlar. Problemləri olar. Sözümün canı ki, ağıllı olun.